Uyumuş otu samanı. Otlar samanın karşılığı. Buğda samanıyla təbii otun bir yerde üyütmüşük. Hele olanda heyvan yer. Saman diri versen heyvan yemez. Otu yer. Otu da nece yer de. Dersinden çoğunu ayak altına töker. Üyüten de şimdi göreceksin ne təyiyle. Gelin mutçular. Gelin görün kaçacaklar. Tez olan uzun da. Hansı? Da. İçeride çıkmır o. Çaya. Şimdi onu biz, bak bu da kumru aldı. Maşallah. Maşallah. Bizim koçumuz kumru aldı da. Yerde geliyorum. Geçen de dişi doğmuştu. Bu yıl da dişi doğdu. Seyir nasıl olasın? Göbeği de üstünde diyorsun. Şimdi göbeğini dermanlayacağım. O tüklerden öğrenmişim bakıp. Aha. Bu spreydi de. Yarasa kaltan. Ha? Gördün mü? Ha. Şu. Gel. Get yaşa. Dur bakın. Dur. Ne olsun ha? Səhərə yakın olsun. İndi öl seçmişsən də. Anan oradadır, ben değilim. Bu da belə. Böyle şimdi. Mesela cürbəcür dermanlar da var. Yani devletlerin istehsalı bunu. Kalk tevavveti de var burada. Ben de o buynuzlu keçi var da, bilirsən, sarı keçi. O keçinin kulağına düşmüştü. Böyle ağ leke. Demirol mu deyirlər? Yoksa gribok mu deyirlər, ne deyirlər? Aha. Göbeği. Hadi bunu ben neylim, ben onu çoktan biliydim. O maşının motorundan çıkan işlenmiş yağ yok mu? Köhne yağ, Bildim kapkara yağ. Ondan İqbal ettim, İqbal'da yedim, biraz ver. Putulkada verdi. 3-4 gün o yaraya onu eskiyle sürttüm. O işlenmiş yağıyla sağladı yetti. Onu sen internetten görmüştün ha? Yok. Yani köhneden adamlardan biliydim Ha, da. birden içmişsən ha. Yaraya da sür, mesela koyun kırkanda karşıyla. Heyvan kesiliydi ha. Orada atırıp kıyas tutmalı. Neft məhsulları, nəsə. Neft məhsullarında heç vaxt mikrob ola bilməz. Salyarka, bitum, nə bilim, cürbəcür şey, qətran, mətran, nə bilim. Bak bunlar kumral. Qara rəngdə görürsən. Çünki qoç o idi. Bax. Bir dənə o quzudu sarı. Bir dənə də o yekə buynuzlu quzudu sarı. Qalan hamısı kumraldı. Bunlar mənim qoçum balalardı. Bu da. Ha bu da. Çünkü sürüde kumral qoç mənim olubdu. Başka qoç olmayıbdı. Olubdu bir iki tane sarı qoçlar. Sarı bozaqlarda. O quzun rəngində bak. Sarı quzun rəngində. Ay arva. Sen vermişəm ya. O koyunumuzda doğubdu. Geçen yıl kişi doğmuştu, bu yıl da kişi doğmuş. Ha iyi. Abi bir şey dönem koyun yaman yumurladı. Vay. Hütten bir ne taş sokuldu, ele bildim kuzuya vurdu. Ben de öyle dayanıp tamaşa ediyorum. Hadi olmadı, bakıyorum öyle bir şey oldu. Kaçmak kaçtı. Şimdi o ele bildi ki yüzünün kuzusundan ne seyredecek de ha. İşte gidelim mi kardeşim? Gidelim. Gidelim bir çay zaten içer. Bu arpa. Oyda. Defon da oldu. Doldurmuşlar. Koyarım nereye? Bak. Hamısı dolmuş böyle. Yok içine verirsen ha. Bu 2 kilo yarım arpa. Etki taşı. Bu buğdalı. Burada. Hadi. Oyda. Allah bereket versin. Amin.
Bu kimin menüsünün adı? Akşam gələcək oyunların. Ha. 5 kilo. Oldu mu? Bəli, 5 kilo 5 gram. 50 gram. 50 gram. Yox, 5 gramdır, daha 0,5'dir. 50'dir ha. Bu 100 kilo tərəzidir. Ha, Bu qardalı. qardalı. Bəli. Şöyle. Oldu kilo. Yox, Bu akşam koy. Eyvallah. köylüsü. Necə qaynadılmış qardalı vermişsən də? Yersin ne kaynatacaklar. Güzel kaynatacaklar. İçeride. Narahat olma. Narahat olma Gökşen. Salam aleyküm. Güzel kaynatacaklar. Sonra bunu böyle karıştırıyor. Hamısına beraber olsun da tavuğu da kardalı birbirine karıştı. Bu akşama. Şimdi bu yerlerimiz boşalıptı. Bunda sabahki şeyi katak, karıştırak. Yumağı. Bu evde kalanlara. Burada qalanlara? Ha, bu bahar seher verdim ha. Hemen payoku düzeltiyor. Bəli. Bu arpa. Bu da buğda. Arpa kökəlti heyvanı. Buğda ise süt veriyor heyvana. Yani balaları hayvanlar için bu çok güzel gıda markası işte. Qarışımı. Kaçtı 2 kilo. Katırlarını değil mi? 6 kilo plus 2 kilo. Ne diyor? 8. 8 kilo. Bir günde de toyuqlara verilen 1 kilo. 9. 9. Keçen videoda ben sana dedim 365 güne ben 3 ton 650 kilo yem alıyorum. Güne 10 kilo da şotuyla. 1 kilo da əlavə qalır orada. Ne o 1 kiloda Nə olar, nə olmaz. Çok var, ne bileyim. Bəli. Veya da akşam bir her biraz çölden yaxşı doymayıp gelipler. 1 kilo da əlavə eləyərəm ki heyvana yaxşı baxmalısan kardeşim. Şimdi o sen ben heyvanlar, doğan heyvanları gördün. Bəli. Balaları da gördün, görürsen. Yani bu rizik budur. Heyvanı yaxşı yiyecek. Alan da yiyeceksen balan da. Mesela bende o kuzular, o 2 tane kuzu var ya, yeşil kuzular. Onlar paşlı üstücü artık satası şeye gelipler de. Momentə. Ha, 4-5 ayın kuzu vardı. Yani ne bakıyorsunuz şimdi yarın ki yeni onları satacağım. İnşallah. Bunu da buna koyar. Şeylesin. Burayla şişə mi? Ha burada tutardık şu. Buradayız. Bunlar kendimizinki. Yaş kaç Mehmet? Yaş 32 abi. 32. Evlisin. Evliyim abi. Akşama kadar öyle şeyler var. Babadan mı devam ettiriyoruz? Sonradan kendi mi ettiriyoruz? Dededen devam ettiriyoruz. Dedemin babasından geliyor. Yani bu ırk aynı. Aynen abi. Ha, illa ki takımı. Şimdi ben sana sakızları göstereceğim. Türklerin meşhur oyunlarını. Sakız növünün adıdır. Süt bəli, sakız koyunları deyirlər onlara. Süt koyunları da olar. Maltız keçiləridir, sakız koyunlarıdır. İndi bu hələbdir. Nə şey təsbihim var da? Çox təsbihlanır. Ha, birində mənə verirsən Bakıdadır. Bunları təzə getdirmişəm. Hardan? Kızım vuruşdu. Trendyoldan vuruşdu. Ha, internetdə. Trendi yolda reklam oldu bizim şotumuza. Kendimi tanıtırım. Abi benim ismim Erkan Ergel. Haydi Erkan dedim. Ben aslen Yeşil. Kardeş, pəhləvan sağlayıq, arvad saxlamayıq. Görürsən? Nədir bu? Bizim quru ətimiz. Bu bizim quru ətimiz. Heyvanındır da. Biraz da değil, bayağı. Qoyun kəsib qurutmuşuq da. Nə üçün istifadə edəcəyik? Bunu sürüb pişirəcəyik da. Qaxılların, sarbaşlıların, insulların sevimli yeməyi. Bəli.
çekimlerde söylemiş. Sülhü pişirəcək Şılmaz xala. Bereketli bir Biz de o sülhü ilə qəşəng yiyəcəyik. İnşallah. Daha dalın deməyəm. 3-5 dedim, bunun anası güzel, bunun kuzusu güzel. Üreyip gidiyor. Yani Bize ne konaklığını verirsen de. Sizə Allah verəndən. Özün deməmişdim, zakaz verməmişdim. Sülhü qonaqlığa. Sağ ol. Aycan. Quraqla. Yaxşı. Sen de hoş gelmişsin. Normalde çökəlmisən ha. Yaxşıdır. Maşının zadın var. Maşın dökülür. Olar da vaxt çatanda. Yo, normalde maşın sürənlər beləcə gəzmir eləmir diyor ki, tez çökəlir də. Ya bu da bir yerdə tutacaq elə bir gəzməydim ola. Gürcüstanda oxumaq düşüb var sən. Gəldi. Maşallah, maşallah. Sonra deməli dayım maşını pişirtdim deyə. Yo, mən elə bir şey demərəm. Hə də güzələ yaxlamışsan. Əşi, bizim o şeylər hələ hindi də yoxdur, atensə. Olacaq. Ömür qısadır. Vaxtında evlənmək lazımdır. Senden var ya. Gene sokasan o videoya o kız sohbetinde. Qız alasan. Bundan da takımımızı. Çekiyor. Evet. Bir de Allah hoşa kişiler de onda yararsan. Onda daha İnşallah. maraklı olacak. İnşallah. Yani ne vakit öğrenirse gel. Yani bir de kişiler doğanda çekerek devamlı. Lan ya. Esselam. Böyle. Şu. Tarih. Malı bilmem. Bak malları Natif dayı bilir. Benim kasabım. Hı. Natif dayı 50 baş malına da vaxtıydı. Onların hamısını birbirinin ağzını yuvdu, ayaklarını... Sappa sağlam qaldı. Ha, hamısı sappa-sağ qaldı. Natif dayı mənim qəssabımdır. Mən bir Natif dayı ilə işləyəm. Dayı bir dənə sual soruşurlar ki, sarıbaşlar saxurlardır. Yox, deyil. Tamamen türkdülər. Saxurlar Dağıstanlıdır. Saxurlar Dağıstanın bir millətidir. Və onların öz dili var. Necə ki, avarlar kimi, necə ki, laklar kimi, necə ki, tabasaranlar kimi, necə ki, o belə ləzgilər kimi. Ləzgilər məsələn, bizim Quba, Qusa, Xaşmar zonasında. Evet. Ləzgilər orada yaşayırlar. O zonanın adamları ləzgilər. Onlar bax, sırf ləzgilərdir. Evet. Bunlar bizim saxurlardır. Zaqatala tərəfinə keçəndə ki, avarlardır. Zaqatala Balakən tərəfdə avarlardır. Şimnasxala da vardı da. Evet. Ha. Dayı, dabaqla bağlı çox soruşurlar məndən. Hansı dərmanı məsləhət görürsən deyə. Vallah, dabaq mən qoyunlarda bilirəm, qoyunlarda dabaq yüngül keçir. Necə ki, keçən videolarda deyək kimi, malda ağır keçir, qoyunda yüngül keçir. Biz Pirotex iğnəsindən istifadə edirik. Nə üçündür? O da qızdırmanı aşağı salmaq üçündür. Okey. Dabaqda da qızdırma olur, işitmədə də qızdırma olur. Yəni qızdırmanı aşağı salmaq lazımdır ki, heyvan yesin və toxtayıb dursun ayağa. İnəyə də aiddir o. Qızdırma söhbəti. İnəkdə onun özünün dərmanları var. Dayı, keçiləri peçenyaya necə öyrətmişdin? Keçi çox cana yaxın heyvandır. Bəli. Keçini ələ öyrətmək çox rahatdır.
Qoyunu tutub zorla ağzına yedirib elə öyrətsən. Qoyun elə belə ələ gəlmir. Keçi isə əsən yandan əl çəkmir. Ne versən ona yiyir və sağ ələ öyrəşiyor. O da peçenyede de elə balaca paşkalardı. Şik peçenyeler. Şik peçenyelerdi. Elə bir suxari kimi. Ondan evdə vardı o peçenyelerden. Akşam gələndə mən keçin çağırım sen bak gör ne tərcümülər üstüne. Necə xod edirlər. Heyvandarlıq gözəl sahədir, maraqlı sahədir. Düzdür, biraz ağır sahədir, çətin sahədir, biraz pul qazanmaq çətin sahədir. Ancaq heyvan saxlamağı istəyənlərə mən nə məsləhət görürəm? Mən onu məsləhət görərəm ki, heç kim heyvana pul gözü ilə baxmasın. Biznes kimi baxmasın. Ən birinci heyvanı sevsin. Heyvanı sevib, ona maraqla, ona ürəkdən qulluq edib baxırsansa, zaten sana pul verəcəkdir o. Ancaq sən çayxanada oturub, bir çaylık çay alıb, yoldaşla oturub ölçürsən ki, mən heyvan saxlayaram, 10 dənə qoyum var, 10 dənə quzu verəcəkdir, 10 dənə quzu mən hərəsini 500 manatdan satacağım, 5000 manat pul verəcəkdir, yalan söhbətdir. Məsələn, 2 üstə gəldi, 2 bərabərdir 4'ə. Ancaq burada bir şey var. Allah Teala istəsə onu 5 də edə bilər, 3 də eləyə bilər. Heç nə də eləyə bilər. Yəni heyvandarlıq ən azından sən sevib eləməlisən o işi. Yəni o pul kimi, qazan kimi yanaşma heyvana. Tarih. Öz sənətini, öz işini sev. Sevməsən ondan sən xeyir götürənməzsən. Bəli, tarih. Yəni heyvana gərək qardaş, şəfqətlə yanaşasan. Heyvana sevgi ilə yanaşasan. Vallahi qoyun maddə ocaqdır, 350-400 manata quzu satacağım. O quzunu elə bəsləmək lazımdır. O 350-400 manata çatdırmaq lazımdır onu. Bəli, mən 350'ye də quzu satmışam, 400'e də quzu satmışam, 150 manata satmışam. Çünki o qarpızdır. Kəsməsən, bilməsən, içi ağdı yoxsa qırmızı. Tarihiyətdir. Qardaşım, nə gülürsən? Məni də qalxda, hara geçsəm hamı tanıyır. Üzü. Sağ oyna. Gelin. Kaçın. Getdi, xərəlik. Sağ ol. Gel axı, yoxdur. Gedək. Araba. Orada yem söhbəti var ha. Nə tər yeyirlər ki? Daha neçə ildir bu yolu gedib gəlirsən? 60 il. Gel. Gel. Kim. Gel. İyi. Sen akşam kilo 2 kilodur da 10 lira eyvallah. 10 değil mi? 2 10 olmadı. 100 gram da olmadı değerli. Səhər axşam? Yok, seher akşam da. Seher akşam ikisi bir yerde 100 gram. Her eyvallah. Ondan yemlə nə bilirsən bəs? Buğdayla şey? Ne? Toyuqçu. Toyuqlarda da katıp vereyim ben. Arpa ilə qarşılayırsan oradan. Arpa, buğda, qarğıdalı. Bu koyunlar at. Orada durma. Həli. Toz oluyor. Bu üyüdülmüş saman idi da. Samandan otun karşıdır. Bir saman, bir ot açıyıq. Üyütən də bir sokundan elə üyütüyük da qarşıdırıq. Türklerde tek samanla da bakıyorlar koyuna. Tabii üyünen samanla. Yani koyun üyündü mü? Yiyen ağız olursa su yakın var da.
Evre basa doldurduğundan da az oluyor ya. Boşdur bunda. Yaxşıdır. Akşam Şimdi sən hər səhər bunu edirsən, ha da. Ha? Hər səhər bunu edirsən. bəli. Səhər deyiləm, bəzən axşam deyiləm. Doldurup koyuyorum da. Ya bu da evde kalanlara. Koyacaksın. İyi ben. Kök olsun. Yaraşır ha. Bu şürek üçün ne desem çok yaşadı. Dayın da oradan bakır. Ha, özüm reklam verdim dayı. Allah söndürmemişim. Yaxşı. Çok böyle şey baktın hemen öyle bir ki ümitlerini öldü demeye gelsin. O bakışı attım. Ama her gibi böyüdü. Ha? Ayakkabı çok böyüdü şey. 45 az verdi o. Duruyordu. Onu ben şeyle de giyeceğim de. Növbeye giden de çorap da giyeceğim. Kalın çorap. Ha, ayağımı ikisi olsun diye. Şimdi, Ancak. bir de Bəli. iki şişe bir rol yapsan. Dayı buranı yarıştırın. Her gün geleceğinde de rahat oluyor. Şimdi o bir neşe gün yağdı. Gelmedi. Yağında paltının boyu temizlenmedi ha. Sarı neyle hoşuna gidiyor? Uzun. Bu neyle arayacağız abi? Öyle mi? Abi yaşlamazdık bunu. O anasının birinci oluşudur. Şişek balasının. Sarı. Birinci baladan hiç bak yaşlamazlık olmuyor. Yok. 2 yok. 3 erkekti. 3 erkek 4 kişi. Bunun da anası boylu tutulmuş şekli. Bunlar elə bir ki şeylerdi de. İki bacının balalardı da. Xala uşaqları. Xala kızları. Elə oldu ya adam kimi götürsək. O qara qoyunun, iki qara qoyunun nəvələri deyək də. Bax, ən əsas qoyuna yaxşı baxılan, bax indidir. Quzunun qarnını doydursun. Yəni, fikir ver, quzu yük yumurur. İndi bu körpə vaxtında quzu yaxşı şey eləməsə, inkişaf eləməsə, yaxşı oynamasa, yaxşı qursaqlanmasa deyək də. Sonra ona istəyən yağmalıdır. Ucu açılan şey deyil. Yalan söhbətdir. Bir də qoyun yaxşı oyun olmalıdır da. Məndə o yanki qıraşı qoyun var da, o tez-tez doğuyor. Ancaq dışarıda
Ha, gel görün. Gel. Sen sağdan mı alırsan? Gel. Hı. Ne oldu? Keş görün. Damazlıq tam olaraq nəyə nəzər tutursan deyəndə? Damazlıq. Qardaşım bax. Mesela bu kuzu, bak bu yekən. Hansı? Bu damazlıqdır. Aha, bu. Ancaq mən çox heyvan saxlama imkanım yoxdur axı. Bax. Bax körpə quzu göstərir. Bax bu quzu tam damazlıqdır. Anası da əla qoyundur. İkinci baladır bu uje. Birinci bala o sarı quzu. O qəşəng quzudur. Uzun quzudur, gözəldir. Ancaq internetdə də mən maraqla baxıram, görürəm ki, deyib birinci balanı heç vaxt damazda saxlamayın. Yəni o heyvan özü hələ formalaşmıyor qoyun kimi. Quzusu da yəni birinci quzu yaşamıyor. Onu satacağım yarın ki. Məsələn, bu dişi quzu damazda saxlamağı da olar. Ancaq onun anası mənə xoşuma gəlmir. Mən məsələn bu qoyunun balasını saxlayalım. Hansını? Bunun da ikinci quzudur. O quzudur onun. Bax budur. Yəni o yox. Bu. Yəni uzun sözün qısası damazlıq nəsil artırmağa görə Damazlıq deyəndə baxırsan, qoyun yaxşı qoyunmu? Yaxşı quzuya baxan qoyunmu? Quzu özü də yaxşı quzumu? Qəşəng quzumu? Yəni o böyüdükcə baxıb hiss edirsən ki, bu damazlıqdır. Məsələn, bu qara qoyunun balası bu erkəkdir. Damazlıqda mən özümdən heç vaxt saxlamıram, yəni toxuma. Toxumdan qıraqdan alıram. Onlar hamısı satılası quzulardır. Bir də ki, indi bu qoyunu idarə eləmək üçün bunun mən 3 ton təkcə qarğıdalı buğda arpalayam. Bu hardasa 1000 manata qədər pul edir. Otunu həll eləyəm, samanını həll eləyəm, bunun üyütmağıdır, bunun gətirmağıdır, aparmağıdır, yol xərcləridir. Bunların hamısını eləməkdən ötürü məcbursan satmalısan. Sən bütün heyvanı damazda saxlayaməzsən. Donda nə heyvansın? Mən satanda da deyirəm qardaş, məndə 2 dənə yaxşı damazlıq quzu var. Kim istəyirsə gəlsin, götürsün. Yəni diri şəkildə qoyuq tərəziyə. Mən özüm də elə alıyorum da. Görürsən maraqlanmırlar da. Nədir quzunu bir il gözləmək lazımdır. Bir ildən sonra doğacaqdır o. Deyirəm zotu 10 dənə quzu alarsan, 10 dənə quzun bir il gözləyərsən, 10 dənə quzun bir dəfəyə doğar, hamısı saat cavan gözəl heyvanlar olar. Bunun bax anasının sütü çoxdur, görürsən? Bax, nə qədər batırıbdır. Bu da onun anası. Bax, yelinə bax. Sütü heyvan. Ona görə damazlıq belə heyvanlardır. Baxırsan ki, balaya yaxşı baxır, ağızdan diri başlı yaxşı yiyir, boyu, puxunu bozaqdır da. Məndə törəyəndir bu. Məndə birinci törəyən uzulardır. 23-ün uzulardır bunlar. 23-ün yayında, payıza doğru belə olan uzulardır. Bunlar 3 dənə idilər. Üçünün birisi neçə dəfə qoça gəlib tutmadı, onu kəsdim. Doğmayan heyvan mən neyə saxlayayım ki? Bu 2 dənəsi qaldı. 2 bunlardır. 5 dənə də 24-ün quzuları var məndə. Bu ikisi doğubdur, 3'ü də doğasıdır. Növbəyə göndərmişsən. Onlar növbəyə gediblər. 2 dənə də keçən il quzular var. Keçən il deyəndə bu iliklər yax. Bu keçən sezon. Biri keçən ilikdir. Dekabrda olubdur birisi. Birisi ancaq bu ilikdir. Yanvarda mı, fevralda mı olubdur. Onlar çölə gediblər. Yəni çox saxlayanda da növbə söhbət oluyor da. Növbə söhbət çox oluyor. Öhdəsindən gəlmə olmuyor. İndan da növbələr çatıbdır. Növbələri həll eləmək üçün mən onu yox deyiləm, yəni mütləq. Gedək. Gedək. Belə işlər. Deməli, dayının uşaqlı şəkli deyək. Yanında kim dayı? Atamın əmi oğlusunun qızı. Atamın əmisinin nəvəsi.
Həm də elə, təxminən elə. Damada evlərdir də onlar da. Onlar yaşayırlar Tel Avivdə. Gürcüstanda, Tel Avivdə. Tel Avivin bir kəndində. Bunların atası deyək Sarbaşlıdır, anası Çeçenkadır. O Pankiski Uşeliya. Abxazlar Pankiski Uşeliya. Yok Çeçenlerdir. Çeçenlerdir. Sonra şey var idi. İndi o rəhmətə gedibdir. Onlardan bir qardaş duruyor. Bir bacı, bir qardaş, bir bacı duruyor. İki qardaş, iki bacı idilər onlar. Eldar deyən qardaşı var idi, balaca qardaşı. O neçə dəfə Avropa çempionu idi, düz döyüş idi. Neçə dəfə nə qədər medal, bəlkə bir qucaq medalı var idi. Onun. Sonra o çox belə qəribə şəkildə hovuzda boğulub öldü ki. Kimdi o? Kimlə hovuzda? O Elizbar'ın qardaşları Eldar. Gürcüstanda bizim ən uşaqları deyək də. Sonra bir Elisu deyən bacısı var. Bu Elzadır. Elisu deyən bacısı var. Bir də Elizbar deyən qardaşı var orada. Bunlar onun sınıfı burada Gürcü məktəbində oxuyublar. Napara yolu deyən kənddir. O elə bir şey orada yaşayırlar, ancaq öləndə o Pankesku şeylədir orada, müsəlman qəbirstanlığı var, orada bastırılıblar. Bu da mənim əsgərlik şəklim. Minsk şəhəri. Özdə hələ tutuzduram. Germaniyadan gəlmişdim Ayaq Minskə. tutan sənsən? Ayaq tutan mənim. Bu Grajdanski oturan Biboğlu'dur, İlqar. Bu da rəhmətli əmoğlu mənim Məhəmməd. Allah rəhmət eylesin. Rəhmətli getdi. 85-ci il. Mən Almaniyada sonuç eləmişəm. Almaniyadan gəldim Minskə, orada prapoşka oxumağa. Değil mi? Danış dilində. Bəli. Sonra oxumağı istəmədim. Çıxdım gəldim. Biboğlu orada oxuyurdu. Onda mənim 13 yaşım oldu. Biboğlu oxuyurdu. Biboğlu'nu getdim tapdım. Çox axtarışlardan sonra axırda demədi o voyenli kafedra var idi. Girdim oraya demədi, bunlar bilməyən şey ola bilməz. Dedim belə bir adam axtarıyam. Dedi tanış gəlib familiya. O adam mənim qabağımda oturubdu. Mən aynı fakültədəydim. Dedi yox, o olmayacaq. Dedim də qutaranda oranı qaya işləyə bilərlər. Yəni dedi traktor straytelini, yəni traktor qayırma. Maşın qayırma yox, traktor qayırma. Elə bir şey orada. Dedi falan bina, falan blok, falan nömrəli otaq. O götürdüm, promo gördüm, bir bol evdə oturuyor. Neyse bir həftə mi, 10 gün mü də oralarda qaldım, gəzdik elədim. Ancaq gözəl şəhərdir Minsk. Geniş, təmiz, səliqəli, çox gözəl şəhərdir. Hətta mən deyərəm ki, Kiyevdən də gözəl şəhərdir Minsk. Onun da evli değildi də. Əsgərdən təzə qutarmışdım, nə evli. Neçə yaşın var yine? 20 yaşında. Bu yaman dəyişmişsən ha. 20 yaşında. Qarqaşım indi 61 yaşım var. 41 il keçib üstündən. Həm də orada bıq saxlamırsan ona görə. İndi bıq. Əsgərlikdə Rus ordusunda bıq saxlama icazə vermirdilər də. Zorla qıxdırırdılar. Ancaq əsgərlikdən qabaq da mənim bığım olubdu. Sübut edeyim mi? Elə. Edeyim. Bir diyor edeyim bunu sübut. Sağ ol. Burada. Hayır, burada da bığsızam. O bığdı. Gel gel. Aha. Burada da bıksızsan da ya. Yanındaki dostundur. Bığım olmamış ha. Əsgərlikdə qıxmışam bunu. Yanındaki dostum deyim, Almaniyada oluyor. Hem sinif yoldaşımdır. Şey değil. Nadir. Nadir'de gör necə arıq olubdu. İndi potabaladır. Şimdi işte salam göndərin bu özlerine de görsələr. Hamıya buradan salam olsun. Hər halda videoya baxacaqlar. Yəqin ki. Bütün qürbətdə olan dostlarımıza. Bəli. Allah canlarını sağ eləsin. Sağ salamat gəlsinlər. Ölünce bir gəlsinlər görüşək. Nə deyək də abi? Can sağ ol. Da yavaş o tərəfə hazırlıqlar başlayır. Estağfurullah, Allah gecindən versin. Allah gecindən versin. Yəni də biz Allah gecindən versin, tezindən versin deməklə deyil. Allah Teala özü vaxtını, saatını, dəqiqəsini bilir.